Hər vaxtınız xoş və dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda Masazır qəsəbəsində 569 nömrəli marshrutun yoluna yaxın bir yerdə belə bir iki otaqlı həyət evi təqdim edirəm. Çıxarışlı evdir, yəni sənədləri var. Qanunata riayət olmaq qısatılacaq. Gördünüz ki, yerdən kürsülüdür. Zirzəmsi də var. Həyətin daşları döşənilib, darvazası qoyulub. Saylar məhduddur. O, bu gördüyünüz iki otağın qiyməti 38.000 manatdır. Yanda da bir dənəsi var, 36000 manatdır. Fərqləri həyətlərində də, həyətlərinə görə qiymətlə fərq var. İstəsəniz, həyəti biraz da balaca olan var. Hal-hazırda təmir işləri gedir. Videonun sonunda onu da göstərəcəm. Qiyməti 34500 manatdır. İndi hal-hazırda bu evi göstərim. Yerdə qalanların hamısını sizə təqdim edəcəm. Yerdən kürsülü, zəmsi var. Qaz, su, siqlovar, kanalizasiya var. Təmirat yekun işlərdə, tam yekunlanıb təhvil veriləcək. Taxta döşəmədir təhlis hissəsində hal-hazırda gördüyünüz kimi sol tərəfdə bizdə belə bir qonaq otağımız var. Tam təmirdir. Yəni qanunu, notariusda alqısaqv kola ndan sonra bu evə qeydiyyat düşmək mətemi mümkündür və daha köçmək mətemi mümkündür. Qonaq otağın pəncərəsi ösəyəyə baxır. Kompüterlər çəkilib. Qanlı kötaqdır. Yəni studiya formasında deyil. Yəni mətbəx qonaq otağı bir yerdə olan formada olan əhəd eh evlərindən deyil. Yəni mətbəxi öz ayrıcadır. Mətbəxinin də qlazı göstəriyim. Mətbəx. Görürsünüz ki, tam təmir, pəncərəsi şixlıdır. Qaz xətti çəkilib, bax gördünüz qaz xətti. Cərəyan xətləri çəkilib. Su xətti, kanalizasiya xətti çəkilib. Bu pəncərə də şixlıdır. Kombi xətti hətta mətbəxdə də belə var. Bu evin qiyməti 38.000-dir. Endirim olacaq. Bağ satılır. Endirim də gəlir də baxdıqdan sonra. Və hə, bu da yataq otağıdır. Belə həzirləndi yataq otağıdır. Hə. Tam təmir. Burada da kondisionerləri var. Görürsünüz ki, pəncərəs də burada açıqdadır. Və sonuncu göstərəcəyəm yəni bu evi də hamam otağı. Hamam otağı, tam təmir, aksesuarları qoyulacaq təfvir veriləcək. Yəni aksesuarlar qiymətə daxildir. Hətta dəhlizin də özünün kondisioneri var. Sizə hal-hazırda Masazır qəsəbəsində 569 nömrəli marshrutun yaxın yerində Yoncalı deyilən ərazidə 6 nömrəli məktəbə yaxın bir yerdə 2 otaqlı 38 minə qiymətli olan həyət ev təqdim edədir. Və keçək yerdə qalan evləri də sizə təmir tam şəkildə göstəriyim. Bu evimiz 36 mindir. Bunda da təmiratlar yekunlaşdır gedir. Bir daha təşəkkür edirəm. Qiymətdə xərl həyətlərinə görədir. Gördüyünüz kimi bu həyət biraz balazadır. Bu da yerdən kürsülüdür. Kombi xətti çəkilib. Kişlərdən divarın üzü vurulacaq. Rəngi, sayğacları hamısı qoyulub. Verçində də təmirat keçən işlər gedir. Çimini düz formada çəkib sizlərə təqdim edim. İç ölçüləri eynidir. Yəni yandakı olan 38 minli evlə ölçüləri eynidir. Sadəcə həyət fərqi olduğuna görə, qiymət həyət fərqinə görə həyətinə görə fərqlidir. Burda bizdə mətbəx hissəsidir. Bizdə burda avtomotor oqulu, burda da yataq otağı olur. Hal-hazırda işıqları qoşulur deyil, təmir gedir son günlərə təhvil veriləcək. Divar kağızı vurulub, göləcikdə də döşəmənin laqu qalıb. Evin üzünü rəngi qalıb. Və keçim sizlərə həyətli balaca olan bir evə də göstərəcəm. Onun qiyməti 34.500 manatdır. Və burada 30.500 manat olan həyət evidir, 2 otaqdır. Bunda həyətli balacadır. Bu da zəlzəmsi var. Burada da təmir gedir hal-hazırda. Üzünün rəngi vurulacaq, divar kağızı vurulub təhvil veriləcək və içərisinə daxil olub. Döşəmə taxtadır, burdadır. Belə həcmli qonaq otağıdır. Qafqları qoyulacaq, divar kağızı vurulacaq. Məktəbəri gördüyünüz kimi. Münasib qiymətə təklif olunan iki otaqlıdır. Məsələn, bu qiymətə binada Basazər qəsəbəsinə demək olar ki, mənzil almaq mümkün deyil. Heç bir otaq almaq mümkün deyil bu qiymətə. Sonra gələndə təşəkkür edirəm. Instagram ütkamza bolmağı unutmayın.